geldiğimiz yollara gidip gelebilmirik. Yerlerimiz kalıp ne ekebilirik, ne becerebilirik. Ağacımız kulluk olunmur. Yonca sahalarımız susuz kalıp, takıl sahalarımız susuz kalıp. Yerli belediye, yerli icra nümayəndəsi. Heç bir kəs bizim səsimizə səs vermir. Bir grup Şəmkir sakini dövlət başçısı İlham Əliyevə müraciət ünvanlayıb. Şikayətçilərin sözlərinə görə onlara məxsus olan əkin sahələri məmurlar tərəfindən alınaraq imkanlı şəxslərə verilib. Sakinlər problemlə əlaqədar olaraq dəfələrlə Şəmkirin icra başçısının qəbulunda olsalar da problemləri həll olunmayıb. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Hörmətli Prezident, biz sizi Şəmkir rayonu Qapanlı kəndindən narahat edirik. Bizim dərdimiz görülməzdir. Biz dədə-baba torpaqlarımızda əkinçiliklə dolanan adamlarıq. Siz özünüzü çox gözəl bilirsiniz ki, kət yanında yaşayan insanların demək olar ki 90%-nin gəlir mənbəyi torpaq sahəsidir. Bizim də əlimizdə olan torpaq sahəsini sizin təyin etdiyiniz hökumət nümayəndələri, məmurlar əlimizdən alıb verib bəzi imkanı şəxslərə. O cümlədən Barov Vəli Məhəmmədoğlu daşınmaz əmlakın mütəxəssisini gətirərək məhkəmədə adiyyatı olan və olmayan yerləri ölçdürüb öz yanına gördüyünüz bu dəmir hasarı çəkib. Bizim dədə-baba gedib gəldiyimiz yollara gedib gələ bilmirik. Yerlərimiz qalıb, nə əkə bilirik, nə becərə bilirik. Ağacımız qulluq olunmur. Yonca sahələrimiz susuz qalıb. Taxıl sahələrimiz susuz qalıb. Yerli bələdiyyə, yerli icra nümayəndəsi. Heç bir kəs bizim səsimizə səs vermir. Rayonun başçısı icra hakimi Alim Paşa müəllimin yanında dəfələrlə olmuşam və mənlə olan vətəndaşlar olub. O cümlədən bu vətəndaşlar heç kəs bizim sözümüzə səs vermir. Burada sual yaranır. Əgər bizə bu torpaq verilibsə də, kimisə alıb, kimisə də pay torpağıdır, kimisə əmlak payıdır. Biz bura girib çıxa bilmiriksə də biz nə ilə dolanmalıyıq? Ailəmizi nə ilə dolandırmalıyıq? Xahiş edirik bu vaxtda bir ölçü götürəsiniz. Biz vətəndaşlar dərdimizi kimə deyək bilmirik. Sizin verdiyiniz fərmana əsasən Şəmkir rayonu 31 dekabr 2018-ci ilə qədər xəritə yenilənir bu mərhələ olduğu üçün Azərbaycanda 31 dekabr 2018-ci ilə mərhələni keçməli idi. 2018 keçib, 2019 keçib, 2020-ci ilin 5-ci aydır. Hələ bir xəbər yoxdur. Daşınmaza gedirik, deyirlər gördüyün yeni xəritəni, rəsmi müraciət eləmişik, şifahi müraciət eləmişik. Onlar bizə ancaq məktublar verirlər ki, yeni xəritə gələnə qədər xahiş edik gözləyik. Yeni xəritənin gəlməsini də gözləyən yoxdur. İcra məmuru gəlir, daşınmaz əmlakın mütəxəssisini gətirir nümayəndəsini. Bu yerləri ölçüb, bizim nəfəs yolumuzu kəsib. Əgər xəritə yoxdursa da, bunlar necə ölçülüb? Siz özünüz çox gözəl çıxışlarınızın birində də deyibsiniz dəfələrlə, bu yaxın günlərdə də deyibsiniz, səhv eləmirəmsə mayanın biri günü çıxışınızda ki, qanun hamı üçün eynidir. Heç bir vətəndaş qanundan kənara çıxa bilməz. Əgər qanun hamını eyni səviyyədə qoruyursa da, yoldaş prezident, cənab prezident, biz sizdən xahiş edirik. Bizi hansı qanun qoruyur, o qanunu bizə göstərəsiz deyəsiniz.